senin esirin, kalbim senindir yar, kalbim senindir. İnsaf eyle hoş sözle, beni geldindir yar, beni geldindir. Söyle nedir bu edalar, bu iş ve bu naz, keder ay kız, o güzellik sana da kalmaz. Yalgızam yalgız, yalgızam yalgız, gelmeli mehnete o da sağlam vefasız. Söyle nedir bu edalar, bu iş ve bu naz, keder ey yar, o güzellik sana da kalmaz. Ay çok şükür ya Rabbim. Süper. Siz hoş gelmişsiniz. Çok, çok tercihlendirdiniz. Çok. Ne, kimin adını çekirsiniz? Ay, avucu tutuyor. Murat. Murat neyin adı? Murat düğmeni bastı. Döndü. Murat sen ne etmeliydiyse ustad onu eledi. Aferin. Siz hoş geldiniz. Ne dedi? Adımız? Hüseyin. Hüseyin Bey, hoş gelmişsiniz. Gence'den gelmişim. Can, kurban olsun. Kardeşim. Gence'den gelmedim. Güçüm kurmadı. Hoş gelmişsiniz. Gence sağ olun, var olun. Vurmadı. Gence'den gelirim. Güçüm kurmadı. Gence'nin yolları vurmadı. Gence'de bir kız var, teli durmadı. Gence'de bir kız var, teli durmadı. Kuşlara sen uçma, ben uçum değil. Kuşlara sen uçma, ben uçum değil. Ay değil, vay değil. Kuşlara sen uçma, ben uçum değil. Değil, vay değil. Kuşlara sen uçma, ben uçum değil. İndi burada bir tane sual amele gelir. Anar Caterman. Ben niye sen Hüseyin Bey, ben üzümü orkestra tuturam ki bu kadar geçen belə milli boğazlar, çok geçen belə oxumaq tərzi ola ola. Kaş siz belə bu mahnını çok farklı ama toxunmadan mahnının mahiyyətini saxlayaraq yaxşı bir müşahidə eləyərdiniz. Bizə ləzzət eləyərdi, biz çoxumuz da dönərdik bura. Mən belə hesab edirəm. Yəni mən anamla razılaşmışam, Tünzalə. Bizim onunla razılaşmamız olub. Elə deyirəm, müşahidə elə gələk, heç kim dönməsin məndən başqa. Rock stilində elədilər yalqızam. Hə, bu mahnını oxuyardı. Gənc, çox şirin alınır, çox gözəl alınır. Mən sizi tanımaq istəyirəm. Bəllidir ki... Çox. Siz nəyinə məşğulsunuz? Mən Samux rayon Sərkar Uşaq Musiq Məktəbində müəllim işləyirəm. Səs buradan bəri. Çox gözəl. Neçə yaşınız var? 37 yaşım var. Bugünə dək efirlər, tədbirlər... Olmuşam. Hətta Brilliant xanımla bir yerdə də çıxışlarımız olub. Gəncə 2005 bir yerdə Abbas Bağırov, Brilliant xanım, bir yerdə şəkillərimiz də var bizim, çıxışlarımız da olub. Yadlarda salarıq. Qorxumun qabağı deyirlər bizdə Gəncə, orada biz axşam çıxışlarımız olub sizlərlə. Hə, Gəncədən yox deyə, Gəncədən var bəyə. Hə, deyəsən, ulu öndərimizin... Doğum günündə biz gəlmişdir, ulu öndərin doğum günündə, may ayının 10-unda. Bəli, yadıma düşdü, biz sizinlə görüşmüşdik. Mən sizə uğurlar arzu edirəm. Çox sağ olun, təşəkkür edirəm. Fövqəladədir. Murad, çox sağ ol. Ay Murad, gəl sənə maç eləyim. Buna görə də dəyərdi. Buna görə də dəyərdi təbii ki. Çox sağ ol. Mənim sualım olacaq, Hüseyin Bey, mənim sualım olacaq. Hətta siz maşallah elə zildən oxuyurdunuz ki, mən orada belə eləyirdim.
O nəqarətləri qalxandı, mən sanki kəndirlə durmaq. Mən hərdən inanmurdum ki, bu hara qalxacaq siz? Siz necə bu yüksək tanıallığı? Mən elə gəl ki... Allah vermiş istedatı da. Əlbəttə ki, əlbəttə ki. Amma mən bir söz demək istəyirəm. Mən bitirib, Gülən xanım, çox üzr istəyirəm. Nəyi demək istəyirəm? Bunu elə belədən demədim. Mənə görə mahnının... Bəlkə də bu, wow, yüksək tanallıqda oxumaq bacarığı göstərmək bir göstəriş əla. Öz yerində. Amma xırdalıqlar itirdi. Mənə görə bu mahnıya başqa tanallıq lazım idi. Əslində sözümü bura gətirirdim və yaraşdırmadım. İçəridə səsiniz gözəl mahnını daşıyır, gözəl yaşayırsınız. Sadəcə tanallıq sizə mani olurdu mahnının uğurlarını. Xırdalıqlarını vura bilmirdiniz musiqinin. Çünki doğrudan da çox yüksək tondan götürmüşsünüz. Hansı tondan oxudu? Səhv eləmirəm. Si minor. Yəni siz düşünürdünüz ki, siz səsinizin böyük diapazonunu göstərmək istəyirsiniz səhnədə. Ona görə o məqsədlə edəmişsiniz. Yox, mən hər zaman belə oxuyurum. Aşağıdan oxuya bilmirəm. Ona görə belə... Amma qəşəyində, amma xırdalıq melizmalar üçün biraz maneçilik törədir. İnşallah onu da... Müəllimimiz öyrədər Allahın köməkliyi. Müəllimimiz də öyrədər. Siz də müəllimimiz öyrədər. Mən də öyrədər. Bülent xan da öyrədər. Yaxınlaşın. Gəlin, gəlin. Siz elə bir-birinizdən öyrənəcəksiniz, hə, Murad? Siz bizimləsiniz. Həqiqətən, Murad çox gözəl seçim eləyir. Hoş gəldin. Döndü. Çox gözəl seçim eləyir Murad. Geri şəhər sonlarda. Gənciyə bundan arkadaşım salamlar. Hoş gəlmişsiniz. Hoş gördük. Təbrik eləyirəm. Görüşənərək. Aferin Murat'cığım. Ay Murat. Ben en sonuncu saniyede.